Salam 44 kanalının dəyərli izləyiciləri. Bugün ekskluziv bir çəkilişimiz olacaq. Əslində bu modeli daha da əvvəl çəkmişdik bir videomuzda və soruşa bilərsiniz ki, onda niyə ikinci dəfə çəkirik? Bunun cavabını az sonra biləcəksiniz. Elə isə çox uzatmadan başlayaq. Qarşılayın BMW M5 F10. M5 F10 M5-lərin 5-ci nəslidir və bu avtomobillər 2011-ci ildən 2016-cı ilə kimi istehsal olunublar. 2013-cü ilin sentyabrında isə restyling keçiriblər. M5-lər yalnız sedan ban növündə istehsal olunub, məhz bu kuza. Bundan əlavə M5-lərin 3 ədəd modifikasiyası var. Sadə M5, M5 Competition və 30-cu il Edition. Həmişəki kimi videomuza avtomobilin xarici görünüşü ilə başlamaq istəyirəm. Ümumiyyətlə, bir faktı nəzərinizə çatdırım ki, sadə 5-ci seriyalarla bu avtomobillərin gövdələri eynidir. Lakin xarici elementlərdə bəzi dəyişikliklər var. Məsələn, yan güzgülər bu avtomobillərdə fərqlidir. Eyni şəkildə ön qanadlar və ön bufer bu avtomobillərdə fərqlidir. Onu qeyd eləmək istəyirəm ki, 2013-cü ilə kimi bu avtomobillərdə ksenon ön fənərlər var idi. Lakin artıq 2013-cü ildən sonra avtomobillərdə LED ön fənərlər də opsiya şəklində təqdim olunurdu. Bu arxa bufer M5-lərdə olan, 5-ci seriyalarda olan M paket arxa buferlə eynidir. Düzdür, difuzor fərqlidir bu avtomobillərdə, lakin ümumi bufer hər ikisində eynidir. Salon haqqında əslində çox uzun uzadı danışmaq istəmirəm, çünki salon adi 5-ci seriya ilə eynidir, lakin sizin diqqətinizi sırf ön hissəyə çəkmək istəyirəm, çünki burada bəzi fərqlər var. Burada bizi fərqli cihazlar paneli qarşılayır, fərqli sükan var. Eyni zamanda bu hissədə standart 5-ci seriyalardan daha fərqlidir. Sözsüz ki, bu avtomobillərdə fərqli sürətlər qutusu istifadə olunur. Ona görə də sürətlər qutusunun başlığı fərqlidir və ətrafında bizi bir qədər düymələr qarşılayır. Hansı ki, askı sisteminin sərtliyini tənzimləyir, sükanın sərtliyini tənzimləyir. Eyni zamanda sürətlər qutusunun da aqressivliyini tənzimləyə bilirsiniz. Standart olaraq M5-lərdə dəri oturacaqlar, 4 zonalı klimat kontrol, head-up display, oturacaqların qızdırılması funksiyası var. Lakin opsional olaraq 360 dərəcəli kamera, night vision, ön panelin və qapı karterlərinin dəri ilə üzlənməsi, sport oturacaqlar kimi funksiyalarda sifariş verə bilirdi. Sözsüz ki, M5-dən danışırıqsa onun kapotunun altına baxmaya bilmərik. Burada bizi M5-lərdə olan ənənəvi V8 mühəriki qarşılayır. Düzdür, bu istisna olmuşdu bir əvvəlki nəsildə, yəni 60-da, lakin F10-da yenidən 8 silindirli mühərik qarşılayır bizi. Bu mühərik 8 silindirli 4.4 litrli S63B44 mühərikidir, hansı ki 2 ədəd twin scroll turbinlə təchiz olunub. Eyni şəkildə burada interkulerlərdə görə bilərsiniz, hansı ki mühərikə maksimal dərəcədə yaxın yerləşdirilir. S63B44 sadə M5-lərdə 560 at gücü istehsal edir, 680 Nm maksimal tork və sadə M5 0-dan 100 km/saatı 4.3 saniyədə yığır. Digər modifikasiyalarda, məsələn M5 Competition-da 575 at gücüdür, amma maksimal tork yenə də eynidir, 680 Nm. M5 Competition 0-dan 100-ü 4.2 saniyə yığır. Ən güclü versiya olan 30 illik yubiley versiyası isə artıq 600 at gücünə sahibdir. 700 Nm tork və 0-dan 100-ü də 3.9 saniyədə yığır. Əsas üstünlük ondadır ki, artıq 1500 dövrdən siz bu mühərikin maksimal torkunu ala bilirsiniz. Yəni 680 Nm tork artıq 1500 dövrdən əl çatandır. Bu da onda üstünlük təşkil edir ki, sürücü istənilən sürətdə ayağını qaza basanda rahat şəkildə sürətlənə bilir, yəni heç bir gecikmə baş vermir. Bundan əlavə 560 at gücü də sürücüyə hardasa 6000 dövrdən əl çatandır. Və daha bir üstünlüyü var ki, bu mühərikin 4.4 litrli güclü bir mühərik olmasına baxmayaraq
bir əvvəlki nəsil M5 ilə, yəni E60-a nisbətən 30% daha yanacağı qənaət edir. Bu da onun müsbət cəhətlərindən biridir. Qaldı ki, mühərrikin dözümlüyünə, burada bir nüansı qeyd eləmək istəyirəm ki, əslində S63 mühərriki M seriyalarda ilk dəfə deyil ki, F10-da istifadə olunur. Y seriyalarındakı X5M və X6M-lərdə S63 mühərriki istifadə olunurdu. Lakin avtomobil sahibləri məhz həmin avtomobillərlə olduqca ciddi problemlərlə rastlaşırdılar məhz S63 mühərriki ilə. Mühərrikin yağ çatdırmaması olsun, silindir divarlarının aşılması olsun, bu kimi ciddi problemlərlə qarşılaşırdılar. Və hal belə olanda BMW mühəndisləri bu mühərriki bu şəkildə qoya bilməzdilər və artıq yeni nəsil S63-lər, hansı ki F10 və bundan sonraki M5-lərdə tətbiq olunub, artıq daha dözümlü alınıb. Mühəndislər bu mühərrikdə çox ciddi dəyişikliklər eləyiblər. İstər dirsəkli val, soyutma sistemi, giriş-çıxış kollektorları, Porsche-lər, Chaton-lar, Valvetronic sistemi əlavə olunub artıq yeni nəsil mühərrikə və bunların hamısı da mühərrikin həm dözümlüyünə müsbət təsir göstərir, həm də effektivliyinə müsbət təsir göstərir. Mühərrikin əlbəttə ki, dözümlü olması üçün ona yaxşı qolluq eləmək lazımdır. Yağı maksimal dərəcədə qısa intervallarda dəyişmək lazımdır, məsələn, hər 5000 kilometrdən bir. Eyni şəkildə, məhz M5 almaq istəsəz, çalışın stage olunmamış maşınları alasınız, çünki stage avtomobilin performansını nə qədər yaxşılaşdırsa da onun resursuna müəyyən qədər təsir eləyə bilir. Və əslində düzgün qulluq olunduqda bu mühərriklər olduqca dözümlü mühərriklərdir, yəni bir performans avtomobilinə görə və rahat 200 min kilometr yürüşdən də yuxarı qət edə bilirlər. Onu nəzərə almaq lazımdır ki, bu cür performans avtomobillərində olan mühərriklərin qulluğu heç də ucuz başa gəlmir. Çünki burada artıq keyfiyyətli yağlardan, keyfiyyətli ehtiyat hissələrindən istifadə eləmək lazımdır, hansı ki, olduqca baha qiymətlərədir. Əgər M5 almaq fikrindəsizsə, avtomobili yoxladanda xüsusən də mühərrikinə diqqət ayırın. Çünki bu mühərriklər düzgün qulluq olunmadıqda çox ciddi xərclərə gətirib çıxara bilirlər. Ona görə də mühərriki çox ciddi şəkildə diaqnostika elətdirmək lazımdır. Bütün ara qatları, turbinləri, pompaları, istər silindirlərin daxilini olsun, yaxşı şəkildə diaqnostika elətdirmək lazımdır ki, daha sonra ciddi xərclərə düşməyəsiniz. İzləyicilər, yəqin ki, bu səsi eşidirsiniz. Sözsüz ki, bu səs insanı xoşbəxt eləməyə bilməz. Hətta heç danışmayıb, sadəcə maşını sürmək istəyirəm o qədər. İlk anlardan belə bu avtomobil emosiyaları yaşadır sürücüyə. Amma bütün bunları bir qırağa qoysaq, onu deyə bilərəm ki, bir performans avtomobilinə görə əslində bu avtomobili idarə eləmək çox rahatdır. İlk öncə nəzərə alsaq ki, bu bir biznes klas avtomobilidir. Ona görə də rahatlığı, səs izolyasiyası öz yerindədir. İkincisi də bu avtomobilin sürətlər qutusu da olduqca yaxşı tənzimlənib məhz şəhərdə sürmək üçün. Qeyd edeyim ki, bu avtomobildə 7 pilləli DCT, yəni 2 muftalı robotik sürətlər qutusundan istifadə olunur. Robotik sürətlər qutusu əslində kifayət qədər rahat işləyir. Yəni pillələrin keçməyini hiss eləmirsiniz o qədər komfort rejimində. Sözsüz ki, nisbətən aqressiv rejimdə özünü hiss elətdirir pillələrin keçməyi və əgər M5 alacaqsınızsa, test drive sırasında buna fikir vermək lazımdır. Çünki
sürətlər qutusunun işləməyində heç bir təkanlar, gecikmələr və ya kənar səslər olmamalıdır. Və bu sürətlər qutusunda yağını hardasa 50 min kilometrdən bir dəyişmək məsləhətdir ki, uzun ömürlü olsun, bir problem yaratmasın. Və F10 sonuncu M5-dir ki, burada mexaniki sürətlər qutusuna da rast gəlmək olar. Lakin mexanika ancaq Amerika bazarı üçün nəzərdə tutulub, 6 pilləli mexanika. Və təəssüf ki, bundan sonraki M5-lərdə mexaniki sürətlər qutusundan tamamilə imtina olundu. Avtomobilin asqı sisteminə qalanda, yəni şəhərdə sürmək üçün əslində çox da sərt avtomobil deyil, baxmayaraq ki, bu bir performans avtomobildir. Sözsüz ki, burada sərtlik özünü müəyyən qədər hiss elətdirməlidir. Lakin deməzdim ki, çox sərt avtomobildir, komfort rejimində əlbəttə ki. Asqı sistemi öndə MacPherson asqı sistemidir, arxada isə çoxlingli. Ancaq yaylı asqı sistemi istifadə olunur bu avtomobillərdə, pneuma yoxdur. Və asqı sisteminə dözümlüyünə də qalanda olduqca dözümlü asqı sistemidir. Yəni, ümumiyyətlə, heç bir hissələri dəyişmədən 150 min kilometr getmiş avtomobillər belə var. Bu da, yəni, bu avtomobilin asqı sisteminin olduqca dözümlü olduğundan xəbər verir. Sözsüz ki, bir performans avtomobilinin sürətlənməyə qədər onun dayanmağı da çox vacibdir və burada əyləc sistemi də kifayət qədər rol oynayır. Məhz bu nəsil M5-lərdə iki növ əyləc sistemi istifadə olunur. Bu ya sadə əyləc sistemidir, ya da karbon seramik əyləc sistemidir. Əslində, sadə əyləc sistemi bu avtomobilə kifayət qədər bəs edir, lakin siz daha aqressiv sürüşlər istəyirsinizsə, o zaman karbon seramik əyləc sistemi daha məsləhətdir. Onun həm effektivliyi daha güclüdür. Plus da ki, belə bir məqam var ki, karbon seramikin qiyməti də, yəni hissələrin qiyməti də olduqca bahadır. Məsələn, sadə əyləc sisteminə baxanda hardasa 9-10 dəfə qiymətdə fərq eləyir. Avtomobil istənilən sürətdən rahat şəkildə təkan götürür və rahat şəkildə sürətlənə bilir. Bu da onun maksimal torkunun məhz 1500 dövrdən əlçatan olması nəticəsində baş verir. Yəni, sürət yığmaqla bağlı bu avtomobilin heç bir problemi yoxdur. Baxmayaraq ki, 2 tonluq avtomobildir demək olar ki. Biraz tər basıb. Performans və premiumun birləşdiyi bu avtomobillə sağollaşmaq əlbəttə ki, çətindir. Ümid edirəm, sizlər üçün də maraqlı oldu. Elə isə kanalımıza və sosial media hesablarımıza abunə olmağı unutmayın. Gələn videolarda görüşənə dək, sağ olun.